Azerbaycan aktyoru Hacı İsmailov kimdir? Onu daha yaxından tanıyaq. Məlumatı keçməmişdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Hacı İsmailov 22 yanvar 1944-cü ildə Bakıda doğulub. 190 nömrəli orta məktəbdə təhsil alıb. 1963-cü ildə Mirzağa Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutunun dram və kino aktyorluğu fakültəsinə daxil olub. Sumqayıt Dövlət Dram Teatrında aktyor işləməyə dəvət alıb və 1968-ci il sentyabr ayının 2-sində gənc truppada fəaliyyət göstərib. 1970-ci il fevral ayının 16-sından Akademik Milli Dram Teatrında çalışır. Elə ilk gündən Hüseyin Cavidin Xəyyam faciəsindəki ikinci qulam rolunu oynayıb. 17 may 1989-cu ildə Azərbaycan SSR-nin əməkdar artisti, 18 dekabr 2000-ci ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adları ilə təltif olunub, prezident təqaüdçüdür. Azərbaycan Teatr Xadimləri İttifaqının təsis etdiyi sənətkar medalına layiq görülüb. 21 yanvar 1919-cu ildə Şöhrət ordeni ilə təltif olunub. 2014-cü ildən Azərbaycan Teatr Xadimləri İttifaqının yaradıcılıq üzrə sədr müavinidir. Ailəlidir, iki övladı və üç nəvəsi var.